Bugün biz gəldik Quba Əlibəqışlaq kənd sakini Şəhid Əhmədov Rəman Yafətoğlunun evinə gəldik və bugün gəldik ki 18 yaşlı gəncin xatırlayaq və bugün birinci il dönümü münasibəti ilə hörmətlə yad edək. Amma nə etmək olar, bizim şəhidimizin arzuları çox idi. Amma onun 18 yaşında olan gəncin arzuları o idi ki, o artıq özünü, ticarətini quraraq və özünü maliyyələşdirib və bu həyatda özünə bir yer taparaq yaşamaq idi. Və heç düşünməz idi ki, qələbəyə bir gün qalmış artıq o şəhidlik zirvəsinə ulaşacaq. Amma hamımızın ağlında, hamımızın yaddaşında bizim Rəvanımız, bax hələ qalibiyyətə uğur atan igidimiz kimi yaddaşımızda həkk olunacaq. Şəhid Əhmədov Rəvan Yafətoğlu 2002-ci il 25 fevral Quba rayon Əlbəqışlaq kəndində anadan olmuşdu. 2008-ci ildə Quba rayon Əlbəqışlaq kəndində məktəbə getməyə başlamışdır, birinci sinifinə daxil olmuşdur. Təhsildə çox da marağı olmasa da, o sinifdə öz nəzakəti, təlim tərbiyəsi ilə seçilən, sevilən şagirdlərdən biri olmuşdu. 2019-cu ildə həmin məktəbin 11-ci sinif şagirdi olaraq məktəbi bitirir. 2019-cu il həmin məktəbi məzun olaraq bitirir və 2020-ci il 25 fevralda 18 yaşı tamam olur. Həqiqi hərbi xidmətə çağırılır. 18 may həqiqi hərbi xidmətə yola salınır. Ailəsi ilə sağollaşdıqdan sonra, vidalaşdıqdan sonra Naxçıvan Muxtar Respublikası Culfa şəhərində xidmət etməyə başlayır. Burada əsgərlərin arasından seçilərək xüsusi təyinatlı qüvvələrə qəbul olur. Burada da öz nəzakəti, təlim, tərbiyəsi, öz mərdliyi, igidliyi ilə seçilir. Sonra 2020-ci il ölkəmizdə baş verən 2-ci Qarabağ müharibəsində könüllü olaraq döyüşlərə qatılır. Şuşada Xocavənddə döyüş yolu keçdikdən sonra qələbənin bir addımlığında 7 noyabr 2020-ci il sinəsindən güllə yarası alaraq, körpücü sümüyünün altından güllə yarası alaraq şəhidlik zirvəsinə ucalır. Mən övladımı mayın 18-də hərbi xidmətə yola saldım. O, Naxçıvanın Culfa şəhərində ən saylı hərbi hissədə xidmətini davam etdirdi. İkinci Qarabağ müharibəsi başlayanda o, Şuşa şəhərində ayın 8-i şəhidlik zirvəsinə
ucalı. Mənim üçün bu ağırdır. Mən bir də fəxr edirəm ki, vətən uğrunda şəhidliyə ucalıb. Mənim övladımın arzusu var idi ki, fermer olmaq istəyirdi. Arzusu idi ki, mən hərbi xidməti başa vurandan sonra fermer olmaq istəyirəm. Heyvanları çoxaltıb, deyir, bizim üçün deyir, ferma yaratmaq istəyirdi. Rəvan evinə çox bağlı bir övlad idi. Rəvan tam başqa bir xüsusiyyətli uşaq idi. Bilirsən, Rəvanın arzusu, Rəvanın xatirəsi deyəndə Rəvan heç vaxt arzusun, xatirəsini deyə bilən bir uşaq deyildi. Çox belə qohum əqrabaya hörmətçil, ailəyə çox yaxşı övlad idi Rəvan. Amma ki, özün necə deyim sizə, adam arasında, qohum əqrəba arasında belə gediş-gəliş, belə bir şeyləri yox idi uşağın. Ona görə də o heç vaxt sevgisini, arzusunu bildirə bilən uşaq deyildi. Mən çox sevinirəm ki, Rəvanın anasıyam. Rəvan çox dəyərli övlad, vətəninə yaxşı əsgər oldu. Rəvan mən bilirəm ki, könüllü döyüşlərə qatıldı. Rəvan haqqında çox çətindir danışmaq. Rəvan üçün danışmağa ürəyim doludur. Düzdürsəm, sözlərimi bildirə bilmirəm, çıxarta bilmirəm üzə. Mən fəxr eləyirəm, Rəvan anasıyam. Rəvan dövlətimizin, torpağımızın yolunda şəhid oldu. Rəvan bu ay xidmətini başa vurub evinə dönməli idi. Amma biz indi bugün biz onun il dönümünə hazırlaşırıq. Fəxr eləyirəm ki, Rəvan, mən sənə anan, sənin kimi oğlum olub. Mən də çalışacağım ki, səni analıq borcumu fəxrinə, sənə layiq bir şəkildə yerinə yetirim. Sən bizi seçmədin, sən dövlətimizi, torpaqlarımızı seçdin. Torpaqlarımız uğrunda canından qanından keçdin bala. Allah səni rəhmət eləsin. Şəhidlərimizə, bütün şəhidlərimizə rəhmət olsun. Onları yeri biz deməsək də olsuz da ki, cənnətdir. Mənə çətindir Rəvandan sonra. Evdə nəyisə bişirim, nəyisə iş görürüm. Bütün anaları da bilirəm ki, necə mən əzab çəkirəm. Bütün şəhid anaları da mən çəkdiyim əzabdan çəkir. Rəvandan sonra heç nə eləməyə əlim gəlmir. Ancaq rəvan şəkillərinə daşıram. Rəvanla söhbət eləyirəm. Mən özümə söz verdim ki, Rəvan şəhid olandan bir qədər sonra onlar şəhiddir, onlar olsuz da ki, ölməyib. Mən ağlamayacağımı özümə söz verdim. Düzdür, Rəvanla ancaq gecələr şəkilinə danışıram, təklikdə ağlayıram. Tək olanda onunla oturub söhbət edirəm, dərdləşirəm. Amma hansısa bir meclisdə, hansısa bir bayırda mən özümü ağlamamağıma söz vermişəm. Böyük oğlum Rəvandan sonra çox, çox pis hallar qaldı. O da, onun adı gələndə o boğazından çörək keçib. Çörək yiyə bilmir. Mən o günüzünə söz verdim ki, Allahıma ki, bu uşağımı toxuma, ağlamayacağım. O üçün doğumun barisinde danışa bilmir. Gözəl günlərimiz olub, oynayırdıq, əylənirdik bir yerdə. Sən xətrimə dəyməməyə çalışırdı, biz birbirimizi yəni çox istəyirdik. Şəhid bacısı olmaq çox qürur verici bir hissdir. Lakin bu qürurun arxasında duran böyük bir kədər hissi var. Onun yoxluğunu hiss edəndə bizim ailəmizə, mənə, qardaşıma, anamı və atama bu çox pis təsir eləyir. Həmişə onun həmişəki kimi yanımızda olmağını çox istəyərdi. Kəş ki, o əskərlikdən sağ-salamat qayıdardı və biz burada onun igidliklərindən söhbət açardıq. Amma ki, qismət Allahın yazısı bu cür olmadı. Ailədə ən çox sevilən
uşaq idi, qardaşım. Onun bir gülüşü bəs idi ki, evdəki hər kəs gülsün. Onun bir gülüşü ilə bəs idi ki, yəni hər kəsin üzündə təbəssüm yaransın. O evin, yəni evdə olan bir şam kimi idi. Balaca, amma bir qaranlıq zülmətdən evi xilas eləyə bilən bir işıq kimi. Bugün onsuz olmaq, onun olmadığını hiss eləmək çox çətindir hamımız üçün. Amma yenə də onunla qürur duyuruq, fəxr eləyirik. Nə yaxşı ki, mənim belə bir qardaşım var. Həmişə bizim başımızı uca tutdu. Ailəmizin adını uca tutdu. Bugün bizə şəhid Rəvanın bacısı, yaxud da qardaşı, ailəsi olaraq xitab edilməsi çox gözəl bir hissdir. Qardaşım çox vətənpərvər idi. Buna görə də onun döyüşə könüllü olaraq qatılmasından bəllidir. Bugün qardaşımla fəxr eləyirik hamımız. O vətənpərvər idi. Vətən uğrunda döyüşlərə könüllü olaraq qatıldı. Və onun şəhidlik zirvəsinə ucalması ilə biz hamımız fəxr eləyirik. Nə yaxşı ki, mənim belə bir qardaşım var. Biz ailəcə hamımız ondan qürur duyuruq. Qardaşım, heç vaxt unudulmayacaqsan, xatirələrdə, yaddaşlarda qalacaqsan. Rayonumuzun Əlibəy qışlaq kəndi göründüyündən çox köklü, qədim tarixi olan bir kənddir. Milli ruhda böyüyüb evladları. Buna da səbəb məktəbdə müəllimlərin tərbiyəsi. Oğlanların belə ruhda böyüməsində birinci şərti hərbi rəhbərin yerində olmasıdır. Əlibəy qışlaq məktəbinin hərbi rəhbəri İsmət müəllim bizim məktəbə bu il bir illik işləməyə, müqavilə ilə işləməyə əmr vermişik. İsmət müəllim ilk gündən hamısının hörmətini qazanıb, çox bacarıqlı, işini bilən, peşəkar, şagirdləri lazımı qaydada, milli ruhda tərbiyə edən bir müəllimdir. Bizim düşmənimiz böyük düşməndir. Biz bu vətənpərvər ruhda şagirdlərimizi tərbiyə etməkdə davam eləməliyik. Bunu daha da sürətləndirməliyik. Yəni, bizim düşmənimiz var, bizim dəmir yumruğumuz da həmişə hazır olmalıdır. 44 günün möcüzəsi onu göstərdi ki, bizim şəhidlərimiz yalnız bir amal uğrunda döyüşdülər. Vətən, torpaq. 30 ildə özlərindən sonra gələcək nəsillərə bu dərdi, bu bəlanı qoymadılar. Düşmənimizi torpaqlarımızdan qovdular, necə lazımdır qovdular, məhv elədilər, onları yerinə otuzdurdular. Onlar 30 il bundan sonra da ümid edirəm ki, ya və belədir ki, onlar özlərinə gələ bilməyəcək. Qarabağ Azərbaycandır, Azərbaycan bölünməzdir. Tarix yazan şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə Allahdan can sağlığı arzulayırıq, sağ qalan igidlərimizə də can sağlığı uzun ömür arzulayırıq. Qızım, sən fəxr eləməlisən ki, sənin daima həyatın boyu fəxr eləməlisən ki, sənin Rəvan kimi gözəl qardaşın, igid qardaşın var. Bu iradə, bu igidlik hər kəsə qismət olan bir xüsusiyyət deyil. Sənin Rəvan qardaşın iradəli olub ki, döyüşə-döyüşə, qələbə gününə qədər, Şuşanı alana qədər o döyüşərək, igidlik göstərərək, yəni dirbaşlıq olub ki, o gedib Şuşa qalasına çıxıb, qələbə günü mənfur düşmənin gülləsinə tuş gəlməsəydi, Rəvan balamız bu gün bizim 8 noyabrda qələbəni səninlə birlikdə qeyd edəcəkdi. Sən həmişə fəxr elə. On sekiz yaşta babam Revan,
bizdən doymuyordu. Ne doydu dünyadan da mesela. Onu, o bizi göze yaşlı koyup, hayattan doymadı, arzuları yüreğində kaldı. O istiyordu ki, koça oğlanıydı. Malla, tesarrufatla meşgul olma, korku bilmez idi heç nədə. Həmişə insanlarla da mehriban, cəlbəli koça oğlan olur. Getdi, əsgər vaxtı çatdı. İndi əgər sağ qalsaydı, bu vaxt gələn vaxtıydı. Qalmadı, Allahın işidir də, müharibə getdi. Şehid oldu, biz qələbənə qeydiliyində onu hələ ölüm xəbərini almamışdı. Demə olmuş mu, qələbədən qabaq şehid oldu. Tanıyaq Tandaq layihəsi olaraq bugün biz gəldik Quba şəhəri Əlbəkşla kəndinə Əhmədov Rəvan Yafətoğlunun il dönümünə. Vətənpərvər gəncimiz haqqında, onun yarımçıq qalmış xatirələri haqqında dinlədik. Məkanın cənnət olsun, ruhun şad olsun igidim. Bu otaqda böyüyüb başa çatan bizim 18 yaşlı gəncimiz artıq şəhidlik zirvəsindədir və onunla ailəsi, yaxınları fəxr edərək artıq bugünləri onun qəhrəmanlığından danışaraq onu hörmətlə yad edirlər. Ruhun şad olsun, məkanın cənnət olsun.